Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Müqaviləsi başa çatan Ramil Şeydayev Qarabağdan ayrılıb. Biqaz Qafqaz İnfo istinadən xəbər verir ki, ötən gün mükafatlandırma mərasimində Şeydayev Ağdam klubunun baş məşqçisi Qurban Qurbanovla da vidalaşıb. Bu zaman Qurbanovun kövrəlməsi diqqətdən qaçmayıb. Həmin anın videosunu təqdim edirik.